Dükan və marketlərdə yoğurt çeşidləri 90-cı illərin sonlarına peyda olub. Düzdür, Sovet İttifaqı dövründə yoğurt istehsal edilirdi, lakin bu əsasən meyvəli kefir şəklində olurdu. Səsləri dağıldıqdan sonra bazara zəbt edən xarici qiqantların məhsulları meyvəli kefirləri sıradan çıxardılar. Maraqlıdır ki, vətəni Yubolqarıstan olan bu qida əvvəllər aptekdə satılırdı. Onun müsbət və mənfi tərəfləri daim müzakirə mövzusu olub. Yoğurt doğrudanmı zərərlidir? Bu qidanın tərkibində nələr var? Söhbət təbii yoğurtdan gedir. Bugün dükan və marketlərdən aldığımız yoğurtun hazırlanması tərkibinin bolqar yoğurtu ilə heç bir əlaqəsi yoxdur. Belə ki, satışdakı yoğurtlar quru süddən hazırlanır. Quru süd isə hazır olana kimi bir neçə emal prosesindən keçir və tərkibində çoxsaylı kimyəvi qatqılar qatılır. Həmçinin bəzi quru südlər gümo tərkiblidir. Başqa tərəfdən yoğurdun uzun müddət xarab olmadan qalması üçün tərkibində kimyəvi qatqılar vurulur. Yoğurtun tərkibindəki meyvələrə biz bunu nəzərə alıb məhsulun vitaminli olduğunu düşünürük. Yoğurtun tərkibindəki meyvə qırıntılarının qoxusunun təbii meyvə ilə əlaqəsi yoxdur. Belə ki, məhsulun tərkibindəki meyvə dadı süni aromadır. Şirin olması isə sintetik şəkərin qatılmasındandır. Bu, orqanizm üçün çox ziyanlıdır. Bəzən yoğurtun içindəki meyvə qırıntıları kimi dənələr görünür. Onlar aromalı marmeladlardır. Bir sözlə, biz meyvəni yalnız yoğurtun üzərindəki şəkildə görürük. Bu süni qatqılar azmış kimi, yoğurtun yararlılıq müddətini uzatmaq üçün böyük şirkətlər kanalizasiyanın çirkli bakteriyalını əldə edib, xarici ölkələrə göndərib, motivləşdirilmiş halda yoğurtun tərkibinə vurulduğu söylənilir. Hələ illər öncə Rus alimlərinin araşdırmalarına görə yoğurt 10 ən zərərli qida növləri sırasına daxildir. Bunun da əsas səbəbi tərkibindəki stabilizatorlar, qatılaşdırıcılar, antioksidantlardır. Qida sənayesində əksər hallarda təbii yox, sintetik antioksidantlardan istifadə edilir. Nəticə etibarı ilə bu qatqılar xərçəng, yüksək dozadakı limon turşusu kanserojen təsir yaradır. Allergiya, pankreas xəstəlikləri yaradır. İndi özünüz qərar verin. Bu yoğurtları uşağa vermək olarmı? Bəs keyfiyyətli yoğurtları hardan alaq deyirsinizsə, o zaman diqqətiniz məndə olsun. Təbii yoğurtu ancaq özünüz hazırlaya bilərsiniz. Bunun üçün sadəcə bir neçə ərzağa ehtiyac var. Təzə qatığı süzün, istənilən mövsüm meyvələri rəndənin xırda gözündən keçirin, yaxud da axşamdan qaynar suda islağa qoyulmuş 2-3 ədəd ərik qurusunun balaca əl-ələyindən keçirib süzməyə qarışdırın. Çox qatıdırsa, meyvəni dəmlədiyiniz sudan qatıb durulda bilərsiniz. Şirinliyini artırmaq üçün rafinə olunmamış şəkər, bal yaxud çiy mürəbbələrdən istifadə edə bilərsiniz. Üzərinə dad qoxu vermək üçün limon, portağal, darçın və yaxud da başqa ədvalardan istifadə edə bilərsiniz. Yəni, yoğurtun hazırlanması tam olaraq sizin iradənizdən, zövqünüzdən və hazırlayacağınız körpənin ağız dadından asılıdır. Videolarımızı bəyənirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Bir də lütfən abunə olarkən kənarda gördüyünüz zəng işarəsini də tıklayın ki, yeni videolarımızdan xəbərdar olasınız. Çox sağ olun.